Əliyev Xətai rayonunun ərazisində Əhmədli yaşayış masivində salınmış və sahəsi 11 hektar olan İstirahət və Mədəniyyət Parkına gəldi. Parkın ən yüksək nöqtəsindən şəhəri seyr edən dövlət rəhbəri vaxtilə bu yerlərin bərbad olduğunu xatırladı. Prezident Heydər Əliyev süni şəlaləni işə salan mexanizmin düyməsini bastı. Sərinlik, xoş ovqat bəxş edən şəlalə mərasim iştirakçılarının bayram sevincini daha da artırdı. Dövlət rəhbəri şəlalənin lap yaxınlığına gedərək buradan şəhər sakinlərini salamladı. Onları bu gözəl hədiyyə münasibəti ilə təbrik etdi, xatirə şəkli çəkdirdi. Ne oldu şəlaləyə aşağıdan baxdı? Yeni şəlalənin yanında bir oturasan. Prezident Heydər Əliyev İstirahət Parkında buranı daha da gözəlləşdirəcək ağac əkdi. Bu arzunu istəyi yerinə yetirməklə ölkə rəhbəri Respublikamızda yaşıllığa, insanların sağlamlığına, onların istirahətinə necə diqqət və qayğı göstərdiyini bir daha nümayiş etdirdi. Aziz bacılar, aziz kardeşler, ben sizin hamınızı samimi kalpten salamlayıram ve sizin hamınıza öz sevgimi, mehabbetimi bildiririm. Vaktiyle Ahmetli kasabası diyende şehrin merkezinde yaşayanlar buranı bir kent hesap edirdiler. Ve bazıları dediler ki yok, ben gene şehrin merkezinde yaşıyorum. Ona göre de o şehrin merkezinde yaşayanlar sahip edeyim. Burada gelip yaşamak lazımdır. Ben şehir icra hakimiyetinden xahiş edeceğim ki bana burada bir menzil versinler. Gelin buraya yaşayın, sizle birlikte. Çünkü sizle birlikte olmak, benim kim adama, yani devlet başçısına, özlerine bütün halkın, milletin, devletin kaygısını götürmüş bir insana her şeyden azizdir ve her şeyden ucadır. Ona göre de ben bugün buraya gelmişim. Tabidir ki bu parkla tanış olmak istedim. Ancak ondan da çok sizi görmek istedim. İşimiz çoktur. Ama ben sizi emin ederim ki bütün bu problemleri biz halledirik ve halledeceğiz. Siz, bütün Azerbaycan'ın vatandaşları
bundan da yaxşı yaşayacaklar, bundan da şen, hoşbaxt hayat sürecekler. Hünerle sevinip alkış değir sana. Siyasetin numune yolu bu yeryüzüne. Özel babam seni rehber seçip özüne. Ay aman. Bu bir satın olacak. Çok esilli, çok illi. Azerbaycan göreceği ebedi müstakilli. Ey siyaset dünyasında kızıl adın sözüm var. Seni yürekten sevir, bütün ülkeler kanlayır. Senin mükemmellerin, dua diyen dillerin, bütün Azerbaycan'ımın ümit çırağısan sen. Yaşa millet atası, Heydər Əliyev yaşa, milletinle baş başa. Adın çekiləcəkdir, Azerbaycan'la konuşayım. Aman ayda bildirirəm, çok şadam, çok xoşbəxtəm ki sizle görüştüm ve sizle beraber burada bir neçə dəqiqə bir yerde olduk. Size de bana gösterdiğiniz bu muhabbete göre, sevgiye göre teşekkür ederim. Sizin hamınıza can sağlığı, xoşbəxtlik arz ederim. Sağ olun, sağ olun, sağ olun, sağ olun, sağ olun.